Ha, İmişli rayonunda bağ mal bazardır. Ramiz Mehdiyevindir. Baxın, qarantindir. İmam Hüseyin məclisini qoymurlar, baxın. Ramiz Mehdiyev. Baxın qardaş, qarantin bura aid deyil də. İmişli rayonu Qızılkənd kəndinin sakini Əliyev Elməddin gördüyünüz görüntülərlə birlikdə kanalımıza şikayət ünvanlayıb. Bu ərazilərin özünə məxsus olduğunu deyən kənd sakini Əziz və Zakir adlı şəxs tərəfindən bu torpaqların qanunsuz olaraq onun əlindən alındığını iddia edir. Salam, sizin arahat edən İmişdiranın Qızılkət kəndindən də Əliyev Elməddin şəhadət oldu. Deməli, müəllim, mənim şikayətim bununla əlaqədardır ki, İmişdiranın ticarət mərkəzinin müdürü Əziz və Zakir bizim yerimizi əlimizdən alıb, 8000 dollar aldığımız yeri əlimizdən alıb, satıb başqa şəxslərə. Remont adı ilə dövlət bahçısının sərəcamı ilə bazar remonta çıxıb, sonra bazarı əlimizdən, yerimizdən alıb başqa şəxslərə satıblar. Bu, indi sizə video atacağım. Bu karantin rejimində bizi evdən çölə çıxmağa qoymurlar. Bakıya işləməyə qoymurlar, rayona getməyə qoymurlar, maska vurmalısan. Və İmam Hüseyin məscidinə qoymadılar bizi, İmam Hüseyinimizin tərziyəsini saxlayaq. Bu İmişli rayonunun mal bazarıdır, Ramiz Mehdiyevindir. Əziz və Zakir işlədir, deyir İmişlinin yiyəsi bizük, İmişlidə bizdən başqa insan yoxdur, biz istədik ki, bizi öldürərik də, hədələyərik də. Deməli, mən bu çəkilişi çəkmişəm dünən. Axşamı mənə hədə qorxu gəlirlər, səni öldürdürəcəm, səni tutduracam, səni həbs edəcəm. Ən Azərbaycanın yiyəsi varsa, bunlar kimdir ki? Azərbaycan Respublikasının Ali Baş Komandanı bu yerindədirsə, bunlar kimdir ki, bizə nəsə edəsin? Bunu cənab prezidentimiz İlham Əliyev və çox hörmətli vitse prezidentimiz Mehriban xanıma səslənirəm ki, məscidə sizə saygısızlıq eləmədik. Tüm verdiyiniz əmrə tabiyyük. Əzizdir, bu Ramiz Mehdiyevindir, baxın. Allah köməz olsun.